Salam dostlar, rubrikamız nəhayət ki davam edir. Azərbaycanda yeni yaradılmış idman növlərinə tanış etmək istəyirəm. Əgər sən bodybuilding ilə məşğulsan və öz gücünü sınamaq istəyirsənsə, öz gücünüzü strongman idman növündə də sınaya bilərsiniz. Strongman Azərbaycanda 3 il, 4 il bundan qabaq yaradılıb. Strongmanə çox idman növləri var. Bench press, deadlift, strip lifting, strict karılda. Bu günləri biz sırf strict karılla danışacağıq. Bu idman növündən mənlə bərabər tanış eləyən Azərbaycan çempionu, Azərbaycan rekordçusu hər iki növdə, həm strip liftingdə, həm strict karılda Sahib Bagirov. Sahib Bagirov bu günləri bizə həm texniki nüansları başa salacaq, inşallah elə rekordlar da varacaq, yeni rekordlar da varacaq. Sahib nəinki bodybuilding ilə məşğul olan bir idmançıdır. Həmçinin o fiziki çox güclü idmançıdır. O öz gücünü strongman-də də sınayır. Sahib bir günlərə söz verdi ki, Brusta 110-120 kilo arasında Azərbaycan rekordu vurub, öhdəsindən gələcək. Ona görə çox uzatmayaq, sahibi çağıraq. Yarışdan sonra sən istirahat elədin və axır ki, gəldin çıxdın. Axır ki, dəvətə görəcəksin. Bu günləri sən də çox sağ olun gəldin əzizim. İstəyirəm ki, bu günləri biz birinci hərəkətimizi bicepsdən başlayaq. Başlayaq. Sahib, bu günləri sən bizə bütün yəqin texniki nüansları başa salacaqsan. İlk öncə demək istəyirəm ki, dəvətə görə çox sağ ol. Canım. Təşəkkür edirəm sənə hər bir şeyə görə. Bizim bu idmanı, bizim bu yarışmanı işıqlandırırsan, bu böyük bir işdir əslində. Bizim gənclərimizin çox ehtiyacı var ki, sənin kimi tanınmış, sənin kimi məşhur idmançılar və həmçində DJ-lər bizim bu idmanı tanıtsınlar. Yəni, nəinki Azərbaycanda, hətta dünyada belə. Mən inanıram ki, bizim bu video rolika təkcə Azərbaycanda yox. Hətta Avropa və SNG ölkələrində də çox böyük marağa səbəb olacaq. Hal-hazırda bu yöndə belə bir videolar yoxdur. Sənə də çox sağ ol ki, sən belə bir motivasiya yaradırsan gənclər arasında. Sən elə bir motivasiya yaradırsan ki, məni də bu idmana cəlb elədin. Mən ümumiyyətlə, tamamilə birdən-birə bu idmana qoşuldum. Heç ağlıma gəlməzdi ki, mən nə vaxtsa bununla məşğul olacağım. Motivasiyanı sənə vermişəm. Bəli, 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 təşəkkür. Çox sağ ol, çox xoş oldu. Təşəkkür. Çox xoş oldu. Bir gün çox maraqlı bizə rubrik olacaq. Çoxları kənardan buna sahədə kim baxırlar? Bilə ki, ştanqanın bicepsi qaldırmaq nədir ki? Sadə bir şeydir. Amma çox texniki nüanslar var. Çox. O texniki nüansları heç mən indiyənə kimi bilmirdim. Qaldı ki, mən illər boyu bodybuilding ilə məşğulam. Amma həmin gün, məsələn, yarış günü mən fikir verdim. Mən ilk dəfə o ştanqanı qaldıranda mən fikir verdim ki, çox səhvləri mən yol verdim. Onun görə istəyərdim bu günləri həm mən öz səhvlərimi düzüb qoşumda, həm də ki, dostlara, qardaşlara, bizim tamaşaçılara başa salarsam. Stoikadır, texniki nüanslardır. İlk növbədə gəl biz bu qrifi göstərək tamaşaçılara. Onların xəbəri olsunlar ki, bu necə bir qrifdir və hardan gəlib. Bu, Moskva şəhərində VRPF adlı bir yarışda keçirilən qrifdir. Bu qrifin çoxlarımızın zalında olduğu qrifdən fərqi odur ki, bu qrifin bucaqları çox itidir. Yəni, bunu adi zalda S qriflərlə səhv salmaq düzgün deyil. Çünki sadə olaraq bu qrifin öz çəkisi 15 kilodur. Yəni, sizin zalda olan qriflərimiz ola bilər 6 kilodur, 10 kiloya qədər də maksimal olan çəkisi. Bu zalın öz çəkisi 15 kilodan ibarətdir. Yəni, ilk növbədə bunu nəzərinizə çatdırmaq istəyərdim. Bəli. Bunu da əlavə eləyək ki, standart ştangalar, bax, hər bir zalda belə ştangalar olur. Bu, tamamilə fərqli bir ştangadır. Fərqini başa salın. Bəli, bəli. Nəzərinizə çatdırmaq istəyirəm ki, ilk növbədə əgər siz öz zalınızda məşq edirsinizsə, siz öz zalınızda, tutalım ki, 70 kilogram çəkini bu qriflə yox, bu qriflə, sadə qriflə, yəni hər birimizin zalında olan qriflə yerini yetirirsinizsə, nəzərinizə çatdırırım ki, siz yarışmada sürprizlərlə rastlaşacaqsınız. Çünki bu qriflə o qrifin fərqi çox böyükdür. Artıq bucaqlar iti olduğuna görə siz tutanda sizin bilək əzələniz işə istədiyiniz kimi qoşula bilmir. Yəni, bunu ilk növbədə nəzərinizə çatdırmaq istəyərdim. Sahib, gəl indi əsas stoikadan başlayaq, texniki nüansları başa salın. İlk növbədə demək istəyirəm ki, burada olan məsafə, bir balaca yarışda olan məsafədən çoxdur. Çoxdur, aha. Gəl ondan başlayaq. Yəni ki, yarışda, axırıncı Respublika Çempiyonatında keçirilən yarışda, bizim sənlikimizin iştirak edəyimiz yarışda, orada biz çəkini götürdükdən sonra artıq uzun məsafəyə qət etməyə ehtiyacımız yox idi. Buradan məsafə biraz çoxdur. Sən arxa-arxaya getdikcə qollarında taqət tükənə bilər. Bəli, bəli. Bəli. Ona görə də gəl bunu bir balaca bir səhnə çəkək qabağa. Əla, bəs eləyir, kifayətdir. Divardan olan məsafə 20 sm-ə bərabər olmalıdır ki, sən artıq belivin alt hissəsi ilə duvara
özüvə dayaq verə biləsən. Aha, okey. Bəli. Deməli, yarış qaydası ilə. Tamam. Yarış qaydası ilə getsək, yaxınlaşırsan, ştanqanı götürürsən tutacaqların üzərindən. Aha, bir nüans. Bir dənə zəhmət olmasa qoyaq yerinə. Ştanqanı götürərkən sən onu artıq dərindən götürməlisən. Artıq dərindən. Bəli, artıq dərindən götürməlisən. Dərin... Ona görə ştanqa olmalıdır bax bu formada. Aha. Sən onu yerindən qaldırarkən ştanqa olmalıdır düz. Düz formada. Aha. Və sən onu dərindən götürərək barmaqlar üzərində yox. Artıq əlvin iç hissəsində saxlamalısan. Əlvin iç hissəsində. Əlvin iç hissəsində. Onu yaxından çəkək. Biraz dərindən götür. Ay Allah. Deməli, barmaq üzərində yox, əlimizin iç hissəsində saxlayırıq biz ştanqanı. Bəli. O bizim üçün artıq başlanğıc mərhələdən ştanqanı yuxarı qaldırmağa çox dəstək olacaq. Çox kömək. Bəli, bəli, çox gözəl. Artıq götürür ştanqanı. Keçirik divara yaxınlaşdırırıq. Divardan olan məsafəni çəkək zəhmət olmasa, ən azından 20 sm-ə qədər məsafə saxlayırıq. Ayaqda məsafə. Bəli, bəli. Görürsən, bizim qollarımız açıq vəziyyətdədir hal-hazırda. Artıq sən komandadan sonra, start komandasından sonra hərəkəti yerinə yetirməyə başlaya bilərsən. Əksəriyyəti bəziləri qolunu bu formada saxlayır, yarım bükülü formada saxlayır. Bu formada əgər kimsə hərəkəti yerinə yetirməyə çalışsa, o hərəkət sayılmır. Hakimlər tərəfdən sayılmır. Həm yarıdan başlayır. Bəli, bəli. Yarıdan başlamaq düzgün deyil. Həm də sən özünə təkan verirsən. Artıq bu formada saxlayırsan, sən özünə təkan verib qaldırırsan yuxarı. Ona görə də o düzgün deyil. Qollar tam, yəni dünya qaydalarına olaraq Moskvada keçirilən WPF yarışlarında və yaxud Avropa çempionatlarında, dünya çempionatı keçirilən yarışların hamısında qollar tam açıq formada qalır. Hətta artıq 3-5 saniyəyə qədər belə sayım verirlər ki, İdmançı hazırlaşsın və qolunu tam formada açsın, ondan sonra ancaq start komandası verilir. Artıq bizim idmançımız ştanq əlində, qollar tam açıq formada, yuxarı hissə və aşağı hissə divara birləşir. İki yan hakim nəzarəti altında və orta hakim. Orta hakim start komandası verən kimi, deməli, Nəriman artıq hərəkəti yerinə yetirməyə başlayır. Deməli, start. Bəli. Hamımız qıraqdan gördük ki, Nəriman hərəkəti artıq uzaqdan qaldırmağa başladı. Bu o deməkdir ki, Nəriman, əgər ştanqanın üzərində hər hansı bir çəki olarsa, sən çox çətinlik çəkərsən, ancaq bilək əzələsinin sayəsində bunu yuxarı qaldırmağa. Ona görə hərəkəti çalışırsan, yaxın məsafədən yerinə yetirməyə. Aha. Yaxın məsafədən qaldırmağa çalışırsan. Bir dənə hərəkəti təzədən təkrarlayaq, start, amma yaxından qaldırırsan. Əla, əla. Bax budur. Bax budur. Gəl indi müəyyən qədər çəki artırıb və təzədən təkrarlamağa çalışaq və başlayaq. Deməli, hal-hazırda Nəriman 35 kiloqramlıq çəkini tutub və divarda hazır formada gözləyir. Start komandasını gözləyir. Əsas məsələ ondan ibarətdir ki, Nəriman aşağı pozisiyadan çəkini qaldırarkən bel nahiyəsini divardan tərpətməməlidir. Əsas məsələlərdən biri budur. Əgər mə o divardan öz belini, çəkini qaldırarkən 1-2 santim qədər belə aralasa, o çəki artıq sayılmayacaq. Bir dənə başlayaq, start komandasını verirəm. Özünə yaxın məsafədən qaldırırsan. Hərəkətə başlayırıq. Aha, artıq çəkinin öhdəsindən Nəriman çox rahatlıqla gəldi. İndi ikinci məsələ, əsas yarışda iştirak edən idmançıların nəzərinə. Deməli, əgər mən sən bu çəkini artıq aşağı salırsansa, sal komandasından sonra, komandadan sonra aşağı salırsansa, yuxarı hissə, yəni ki, kürəyin yuxarı hissəsini duvardan aralamamalısan, aşağı salarkən. Çəki səni sıxmamalıdır qabağa. Sal, bir dənə diqqət yetirin, əla, ideal, qoy. Artıq bu çəki yarışda hakimlər tərəfdən sayılmış hesab olunur. Həm çünki, yuxarı nöqtədə, həm aşağıya salan kürək divardan yerinə tərpənməməlidir. Bir santi tərpənsə, qaldırdığın çəki sayılmış. Bəli, bəli. Bu da ondan ibarətdir ki, sən çəkinin öhdəsindən çox rahatlıqla gələ bilirsən. Yəni, çəki sənə nə qabağa sıxır, nə də qaldırarkən bel hissəsini divardan aralayırsan. Bu, ideal bir texnika sayıla bilər. Çox, çox gözəl. Deməli, hal-hazırda çəkidə Nərimanın qaldıracağı çəki 60 kiloqramdır. Nərimanın şəxsi çəkisi 90 kiloqramdan ibarətdir. 90 kiloqramlıq bir adam üçün 60 kiloqram yəni çox yaxşı bir nəticədir. Yəni, hətta deyərdim ki, yarış nəticələrindən biridir. Bu, bizim birinci yanaşmamızdır. Deməli, bayaq izah elədiyimiz kimi dərindən götürür ştanqanı və artıq ayaqlara diqqət yetirək, kürəyə diqqət yetirək və start komandasını gözləyirik. Deməli, 3 sayımda start komandası veriləcək və Nəriman çəkini qaldıracaq. Deməli, start. Hoppa. Əla, sal. Qoy. 60 kiloqram sayıldı. Deməli, bu tam olaraq yarış qaydası ilə qaldıracağım bir çəki sayıldı. Çox gözəl. Ona görə mən özüm də onu hiss elədim ki,
Böyle bir çekilere girende mütlak istirahat eləmək lazımdır. Neyin ki 30 saniye 2 dakika tamamıyla belediye. Bərpa olunmaq. Esas mesela. Bərpa olunmaq. Çünkü olmasa 5-10 dakika vaxt ayırmaq lazımdır. Ama bugünkü günü bizde hal-hazırda məşq karakterli olduğuna göre, biz seninle artık yani 60 kilogram kaldırdıqdan sonra 70 kilogram artık keçid edə bilərik. Çünkü sen hal-hazırda bunu kaldırmağa qadir bir insansan. Çünkü yarışmada qeyd etmək istəyirəm ki, Nəriman 75 kilogram nöftəsindən çok rahatlıkla geldi. Bu sözlerden sonra geldi. Çok güzel, çok güzel. İstirahat edin. Heç bir istirahat yoktur ve artık ben seni çok yormak istemiyorum. Start. Sal. Talçuk bul. Bul. Səhvimi və mən bu hərəkəti Nərimana hal-hazırda saymıram. Saymırsan. Və Nəriman bu yanaşma bir daha yaxınlaşacaq. Çünki yuxarı pozisiyadan, yuxarı pozisiya heç bir təkan olmamalıdır. Artıq o təkan sənin qaldıracağın çəkini çox yüngülləşdirir. Çox yüngülləşdirir. Onu demək istəyərdim, bəli. Mən hansı hərəkətə səhv elədim? Hansı hərəkətdə? Deməli, sənin hərəkətdə səhvin olan trapetsiyalar, trapez əzələsinin ətrafında olan, kürəyin yuxarı hissəsindən ibarət olan nahiyəndə sən sanki aşağıdan çəkini atmış kimi oldun. Ona görə də yarışmada o qeydə alınmır. Gözləyirəm start komandasını. Aha, start. Sal. Çox gözəl. Hə, 70 kiloqram. Sayılır. 70 kiloqram yarışdan bir həftə sonra. Məncə yaxşıdır. Çox gözəl. Bəli, bəli, bəli. Daha dərindən götürürsən çəkini. Əla. Bu bir sirlərimizdən biridir. Bugün bu sirləri açıqladıq. Sahib, qeyd edeyim ki, həmin insanlardandır ki, kim hər bir detalı, hər bir nüansı axıra kim başa salır. Həmçinin sirləri də açır. Əla. Heç bir çempion öz sirlərini açmaz, amma sahib açır. Ona görə də bu günləri çempionlarla çekiliş gedir. Maşallah. Çok güzel. Deməli, hazır Nəriman? Hazır. Start. Sal. Çok güzel, ideal yerine yetirilmiş bir texnika. Çəki sayılır. Təbrik edirəm səni. Təbrik edirəm 70 kilogram bir daha. Bir daha. Artıq məncə biz çəkini artıra bilərik. Artıra bilərik. Bəli. Qızışırıq sahib. Bəli, bəli. Bizim maşallah gelir. 75. Maşallah. 75. 75. 75. 80 kilogram. Ayol. Tamam. Deməli, qeyd eləmək istəyirəm ki, yarışda mənim qaldırdığım çəki 90 kilogram idi. Hal-hazırda burada 80 kiloluq bir çəki var və Nəriman mənim şəxsən bu gün hakimliyim eləyəcək və qiymətləndirəcək mənim qaldıracağım çəkini. Ümid edirəm ki, öhdəsindən rahatlıqla gələcəm. İnşallah. İnşallah. Bizdə maqneziumun yerinə bizdə. Yaxşıdır, kifayət eləyir, bəs eləyir. Meldi, uşaq meli. Əsas odur ki, özünüzü bəzi məsələlər onlara çalışın öyrəşdirməyin. Biləkliklərdir, bel bağlardır. Çalışın yüngül çəkilərdən istifadə edərkən, zal şəraitində məşq edərkən onlardan çox da istifadə edin. Yəni söhbət sırf strict curl hərəkətindən gedir. Digər hərəkətlərdə yəni ki təhlükəsizliyinizi təbii ki qoruyun. Amma xırda çəkilərdə çalışın özünüzü bir balaca sərbəst hissedin. Sərbəstliyi verin öz biləyinizə, öz belinizə bir balaca sərbəstliyi verin. Yəni mənim şəxsi fikrim və şəxsi texnikam budur hal-hazırda. Gördüyünüz kimi nə qollarımda nəsə var, nə də belimdə nəsə bağ var. Artıq başlaya bilərəm Nəriman? Bəli. Deməli, gördüyünüz kimi burada artıq 80 kiloqram çəki var. Nəriman start komandasına zəhmət olmasa. Buyur sahib start. Sal. Sayıldı? Maşallah. Çox gözəl. Sahib bir də nüansı da qeyd edəm. Dirsək fırınmalıdır, yoxsa belə qalmalıdır? Yuxarı hissədə çoxları qaldırır. Mən izah edim. İcazənlə. Deməli, əgər biz dirsəyimizi tam olaraq çəkin altına salıb, dirsəyimizi təqdim ediriksə, yəni biləyimizin alt hissəsini artıq hakimlərə təqdim ediriksə, bu o deməkdir ki, biz çəki ilə çox rahatlıqla ötəsindən gələ bildik. Çox rahatlıqla ötəsindən gələ bildik. Amma yarışmada belə bir qayda yoxdur ki, sən dirsək hissəsini qaldırmalısan, dirsəklərin təqdim olunmalıdır. Sadəcə olaraq sən çəkinin ötəsindən rahatlıqla gələndə sən çəkini artıq o formada göstərirsən ki, heç bir sual doğrultmasın. Heç bir sual yaradmasın. Yəni sənin çəkini qaldırmaq bacarığında heç kimin bir sual yaranmasın ki, ay necə qaldırdı, niyə qaldırdı, niyə sayıldı məsəl üçün. İzah edə biləndə çox fikrimizsə. Nöqtə bir nöqtə belə deyək, nöqtə qoyuruq. Axırıncı bir hərəkətdə. Okay, tamam. Sahib, mən neçə eləyim? 72 kiloqram yarım. 72 kiloqram yarım. Sənin şəxsi çəkivə görə yaxşı bir göstərici olar. Ah.
Hazırsan Erman. Açığı psixoloji yarış hazırlığı yoxdur. Onun olmağı normaldır, biz hal-hazırda yarışmada. Ama özümü elə təsəvvür elə. Özümü təsəvvür elə ki, sən yarışmadasan. Və hazır, qolu tam açırıq. Açırıq qolu. Start. Sal. Sayıldı, sayıldı, sayıldı. Biraz qızışmaqla. Sayıldı. Qəşin. Əla, əla. Biləkdir, qolun qabağı da çox xırda əzələlərdən ibarət olan bir əzələ strukturasıdır, belə deyək. Əksəriyyəti zalda 10 kilogram, 12 kilogram çəkidən artıq qaldırmırlar qolun qabağına. Yəni, 12 kilogram kifayət edir ki, sən qolun qabağına artıq müəyyən istədiyin formanı verə biləsən. Artıq sən 90 kilogramı qolun qabağına qaldırmaq, əksəriyyəti deyə bilər ki, mən də qaldıraram, mən bacararam, mən paylaşımda eləm TikTokda. Yazırlar ki, flankəs 100 kilogram qaldırır, flankəs 90 kilogram qaldırır. Mən də istəyirəm ki, həmin o insanlar gəlsinlər mənimlə səhnədə yarışsınlar. Mən sağlam rəqabət tərəfdarıyam. Ona görə də heç bir sir saxlamıram, bütün sirləri açıq, aydın izah eləməyə çalışıram. Sənin dəvətinlə dolayı, yəni çox böyük minnətdaram, sənə təşəkkür edirəm ki, sən bir daha işıqlandırırsan və özün artıq qoşulmuşsan bizə. Səni kimi idman üçün işıqlandırmamaq günahdır sahib. Çox sağ ol, var ol. Maşallah olsun sahib. Respekt. Sahib 100 kilonu çoxlara qaldıra bilər. Amma texniki nüanslardan da çox şey asılıdır. Hər insan kürəyini, belə deyək də, divara tam saxlayıb, söhkənib 100 kilonu qaldıra bilməz. Ona görə kim qaldırmaq istəyir, buyursun sahib gözləyirəm. Buyursun, həmçinin Ərman, buyursun. Biz özümüz gözləyirik. İnşallah. Sahib 85 kilogram. 85 kilogram, bəli. Bugün sənin Nagruskaya... Bugün mənə Nagruskaya salarsan məni Bruce hərəkətində. Bruce hərəkəti üçün darıxmışam. Bruce hərəkətində mən çox təəssüflər olsun ki, çox təəssüflər olsun ki, mən Bruce və turnik yarışında iştirak edə bilmədim. Mənim əslində ən çox sevdiyim hərəkətlərdən biri də Bruce üzərində yetirilən hərəkətdir. Keçmiş Respublika çempionatında qalib olmuşam 102 dərəcəsində. Artıq mənim məşqlərimdə mən 110-120 kilonu çox rahatlıqla yerinə yetirə bilirdim. Sadəcə olaraq eyni gündə təşkil olunduğuna görə yarışma, mən çox təəssüflər olsun ki, Bruce yarışına qatıla bilmədim. Psixoloji, güc mənbəyi. Təbii ki. Bəli, bəli. Yarışda mənim ilk verdiyim sifariş 85 kilogramı idi və onu qeyd eləmək istəyirəm ki, mənim bu yarışmadan əvvəlki yarışmamda 85 kilogramın öhdəsində mən gələ bilməmişdim. Artıq 6 ay, 5 ay dan biraz çox vaxtdır ki keçib və mən bir həftə yarışdan sonra artıq təzədən bu 85 kilogram öhdəsindən gəlməyə çalışacağam bu günləri. Bunun özü o deməkdir ki, mən artıq hazıram, mən artıq növbəti zirvələri fəth etməyə hazıram, beynəlxalq yarışmalarda iştirak eləməyə hazıram və uzun sözün qısası. Hazırıq? İnşallah. Hazırıq. Əsasən hazır ol. Mən start sözünü deməyə hazıram, mənim üçün rahatdır. Всё, ялла, старт. Оп! Машалла. Сайлды? Сайлды. Çox gözəl. Qeyd eləmək istəyirəm, 85 kilogramdır. Hamının zalında əyri qrifi var, hamının zalında daşlar var, yəni qeyri-adi bir şey yoxdur. Sadəcə olaraq, yoxlayın, arxovuzu sökün divara, az öncə izah elədiyimiz qaydada, təqdim elədiyimiz formada. Belin alt hissəsi, belin yuxarı hissəsi, söhkənin divara və qaldırmağa çalışın. Yaxşı-yaxşı isinmə hərəkətlərini yerinə yetirin, yaxşı-yaxşı bədənimizi ümumən qızışdırın. Ondan sonra ancaq o formada başlayırsa yerinə yetirməyə. Görək kim nəyə qadirdir və növbəti yarışmada 100 kilo dərəcəsində güclü idmançılar görmək istəyirəm. Güclü insanlar görmək istəyirəm, mübarizə aparmaq istəyirəm və mübarizəyə qoşulun, mübarizədən qorxmayın. Mən istəyirəm ki, sən əlavə də lazım olan hərəkətləri görsədərsən bu yarışa hazırlaşmaq üçün. Hansı hərəkətləri zalda eləmək lazımdır əlavə? İlk növbədə bizim biləyimiz hazır olmalıdır. Biz bu çək... Bəli, ağır çəklərin öhdəsindən... Hansı hərəkətləri zalda eləyirsən? Ağır çəklərin öhdəsindən gəlməkdən ötürü bizə güclü bir biləy lazımdır, biləy zələsi. Yəni ki, hərəkətlərinə üstünlük verin. Siz əgər ağır çəkini... Strict Carl hərəkətində ağır çəkini qaldırmaq istəyirsinizsə, bilək hərəkətlərinə üstünlük verin. Zalda biləyimizi işlədəcək hərəkətlər. Biz təqdim edə bilərik, bir iki hərəkət göstərə bilərik. Görsə də. Ona görə bu hərəkətdə çoxları fikirləşir ki, ən böyük rol biceps oynayır. Amma burada nəinki biceps, burada ən böyük rol bilək oynayır. Bəli, bilək çox böyük rol oynayır. Çünki aşağı pozisiyadan biz əyərmə çəkini... Trapetsiyaların sayəsində tutalım ki, qaldırırıqsa, artıq yuxarı pozisiyada çəkini tam fix eləyib
təqdim etmək üçün bizə biləzərəsinin möhkəm və daha və bərk olmağı çox üstündür. Hansı hərəkətləri sən özün şəxsinə edirsən biləyi bərkmək üçün? Üç hərəkətlərdən birini təqdim elə. Ən sevdiyin hərəkətlər hansı ki biləydi, brachialisti bu əzərləri belə deyək. İstəyərəm ki göstərəcəyim hərəkətlər hamısı qantellərindən olsun. Çünki hamının zalda məsəl üçün qantellərdən istifadə etmək şəraiti var. Yəni əksəriyyətin ola bilsin ki kiminsə crossoveri yoxdur, kimdəsə məsəl üçün uzun formada ştanga yoxdur. Yəni ona görə qantellərlə rahatlıqla siz məşq eləyib və yüksək nəticələr əldə edə bilərsiniz. Yəni strict curl hərəkətində. Deməli qantel əlimizdə hal-hazırda olan çəki 15 kq-dan ibarətdir. Bu formada qaldırırıq və salırıq aşağı. Amma saya nəzarət yetiririk, düzgün texnikanın olmağına ilk növbədə fikir veririk ki, heç bir təkanlar olmasın. Təkanı hal-hazırda sən əyərmə hazırlıq dönəmində təkandan istifadə edirsənsə, yarış dönəmində sən psixoloji olaraq yarışa hazır yox, təkanlara daha çox meyilli olacaqsan. Və ona görə də çalışın ki, yerinə yetirəcəyimiz hərəkətlər hamısı düzgün texnika ilə, düzgün qayda ilə, qanunla yerinə yetirilmiş formada olsun. Mənim hal-hazırda qaldıracağım hərəkət strict curl hərəkətinə çox yaxın bir hərəkətdir əslində. Burada sizin bilək əzələniz və bicepsin brachialis adlanan bölgəsi işləmiş olur. Biz bu formada qanteli qaldırdığımız halda. Əlavələr nəsə? Əlavə iki yanaşmalardan da əlavə eləm. Bir, belə deyək, bizim sevdiyimiz hərəkətlərdən biri Rus dilində buna molot deyirlər, Azərbaycanda çəkic. Çəkic hərəkətdir, hansı ki hər bir zalda qantellər var. Qantel olmasa belə bir qantel formasında bir şey yaradıb, evdə də bu hərəkətləri eləmək olar. Olar, təbii ki. Sadə bir hərəkət, çəkic hərəkəti. Hansı ki həm brachialis, həm də bicepsə böyük bir belə deyək, üstünlük, fiziki üstünlük. Və keçmək istəyirəm bilək əzələsinə, icazəndə keçmək istəyirəm bilək əzələsinə. Deməli, saxlayırıq barmaqlarımızın üzərində, yaxın fondan götürək zəhmətimizi, barmaqların üzərində saxlayırıq hal-hazırda 15 kq-lıq çəkini və barmaq üzərindən artıq əlimizi tam olaraq yumuruq. Bu hərəkətdə bizim ən çox bilək əzələmizi işlətməyə köməkçi olur. Yəni, şərt o deyil 15 kg götürəsiniz. Yüngül çəkinlə də başlaya bilərsiniz. Sadəcə olaraq, mən bu hərəkəti çox tez-tez yerinə yetirdiyimə görə artıq bu çəkiləri bir o qədər də hiss eləmirəm. Ona görə də bu formada çalışdırıb bilə əzələbizi həm gücləndirə bilərsiniz, həm də bərk edə bilərsiniz. Çəkilər individual olmalıdır. Və üçüncü hərəkət sizə göstərim. Çoxlarımız biləyin üst hissəsini unduruq məşqlərimizdə. Əksəriyyəti biləyin iç hissəsini çalışdırır. Bu formada yekə biləklər sahibi olmağa çalışırlar. Amma unutmaq olmaz ki, bir-birlərinə əks olan əzələlər qrupundan ibarət bizim qolumuz var. Biz həm, əgərmə biz iç hissəsini ən azından bir 4 hərəkətlə çalışdırmışıqsa, ən azından bir 2 hərəkətlə biz biləyimizin yuxarı hissəsinə vaxt ayırıb və çalışdırmalıyıq ki, o hissədə götürdüyümüz çəkilərin öhdəsindən gəlməkdə bizə köməkçi olsun. Biləyin yuxarı hissəsinə mənim yerinə yetirdiyim hərəkət həm biləyin üst hissəsinə, həm də az öncə adlandırdığımız brachialis əzələsinə işləyən bir hərəkətdir. Onu da sizə 12 kq yarımlıq çəki ilə göstərmək istəyirəm. Deməli, biz qantelləri tam olaraq bu formada saxlayırıq, əlimizin üst hissəsi görsənmiş şəkildə və buradan bu hərəkəti yerinə yetiririk. Fikir verirsinizsə, əlimizin üst hissəsi və bicepsin işləmə funksiyası hal-hazırda görə bilərsiniz kamerada. Neçə yanaşma edirsən? Deməli, 4 yanaşmadan ibarət olur mənim yerinə yetirdiyim hərəkətlər. Minimal say olaraq 12-15 aralığında baş verir. Minimal say 12-15 aralığında baş verir. Çəkidəki hiss eləyə biləcəyiniz qədər ağırlıqlardan istifadə edin və öhdəsindən rahatlıqla gələ biləcəyiniz ağırlıqdan istifadə edin. Çünki siz mütəmadi olaraq daima bu hərəkətləri yerinə yetirirsinizsə, deməli, sizin bu hərəkətlərdə zədə almaq ehtimalı çox azdır. Yox, əgər siz bu hərəkət sizin həyatınıza yeni daxil olur, siz bu hərəkətlə yeni tanışdıqlar edirsiniz, yenilikdə təzə bir tərəfdir siz üçün. Onda siz çalışın yüngül çəkilərin, 5 kg, 7 kg yarım təzə başlayan bir insan üçün kifayət edər məncə. Sənə fikirsən? Əsas texniki nüanslardır. Texnika üstünlüyü vermək, çəkilər individual ola bilər.
Sen 100 kaldırırsan obisi klap 40 da kaldırsa düzgün kaldırmalıdır. Özür. Çokları çekilen daha önce kaçır ama çekilen daha önce kaçanda texnikanız daha önce kaçır. Bu paralel olmalıdır. Texnikayı necə örgəçdi, nerede gelir? Başlayaq. Hal-hazırda. Heç boş müsbət. Heç boş müsbət. Есть хоть очень спать. Попробовать на зубок. Я по максимум на 65 килограмм бу günleri. Yok. Mesela inşallah oyun olsun, mesela direş. İnşallah. Ben inanırım. Ben inanırım. Sen çok abi sana direş. Ben inanırım. Ben buna inanırım. Ben seni gelecekte özüme rəqib kimi görürüm ben gelecekte. Ben çok şadım ki bu baş verecek. Bəli. Sağlam rəqabət en güzel bir İdmançı, idmançıya yaraşan bir hərəkət. Sağlam rəqabət, ən gözəl. Sağlam rəqabət. Bəli. Əsl idmançı gərək sağlam rəqabətə üstünlüyü versin. Nəinki o bir-birinə atmacalar, bir-birinə nə bilim artıq sözlər. Mən heç vaxt onun tərəfdarı olmamışam və tərəfdar olan insanlara da, yəni ki... Mən çalışıram həmişə belə insanlardan, belə rəqabətlərdən uzaq olamam. Əla. Gücüvü öz... Çıx səhnədə göstər. Sən gücünü çıx göstər. Bəli. Deməli, artıq biz 75 kiloqram. Deməli, yarışda əsas amillərdən biri psixoloji hazır olmaqdır. Bəli. Psixoloji bir insan əgər mə çəkinin öhdəsindən bir dəfə gəlməsənsə, deməli sən o çəkiyə hazırsan. İkinci səfər sən o çəkinin öhdəsindən gəlmək sənin üçün ilk dəfə olduğundan daha asan olur. Ona görə də əgər mə siz zalda məşq eləyirsinizsə, çalışın maksimal çəkini, yəni yarışda çıxıb göstərəcəyiniz çəkini ən azından bir dəfə, iki dəfə olsa belə məşqlərdə yoxlayın, dənəyin, yəni qaldırın. Baxın, görün, siz nəyə qadirsiniz? Yəni səhnəyə çıxıb, əksəriyyəti yalnız çıxıb səhnədə yarışa hazırlıq dönəmində qaldırdığı çəkiləri sırf yarışda təqdim edə bilmədilər. Yəni. Bunun da ən böyük səbəblərindən biri odur ki, insanlar, iştirakçılar, idmançılar öz istirahətlərinə yaxşı vaxt ayırmırlar, yuxu rejiminə yaxşı vaxt ayırmırlar. Qidalanmaq yaxşı lazım olduğu, yarışa lazım olduğu səviyyədə deyil. Bunlar hamısı çox vacib bir amillərdir. Deməli belə, sən bunu bir dəfə eləmişsən, sən buna qadirsən, sən o boyda səhnə qarşısına çıxdın və insanları o cürə təcrübləndirdin. Sən həm bir yarışda, həm ikinci yarışda, həm üçüncü yarışda. Yəni bunu bacaran, buna qadir olan bir insan hal-hazırda bu 75 kiloqramın öhdəsindən çox rahatlıqla gəlməlidir. Yəni mən sənə güvənirəm, tamaşaçılarımız sənə güvənir. İlk növbədə sən özün özünə güvənməlisən və start. Start. Başladıq. Hoppa, qaldır. Sal. Əla. Təbrik edirəm səni. Çox gözəl. 75 kiloqram. Rahat. Çox rahat. İdeal. Gəlirəm, az sahib. Gəl. Gəlirəm. Gözləyirəm. Əla. Maşallah olsun. Mən tam razı. Çox güzel.